Salam. Realın canlı efirdədir. Azərbaycan Respublikasının prezidenti İlham Əliyev Şuşanı mədəniyyət paytaxtı elan edib və 2022-ci ildə Şuşanın UNESCO tərəfindən İslam ölkələrinin mədəniyyət paytaxtı elan edilməsi haqqında qərar qəbul edilməsi nəzərdə tutulub. Ümumiyyətlə mədəniyyət paytaxtdan layihəsi nədir? Biz bu məfhuma necə yanaşmalıyıq və mədəniyyət paytaxtı dedikdə onun hansı meyarlarını nəzərdə tutmalıyıq? Bütün bu suallara aidnə gətirmək üçün biz professor, kulturoloq Fuad Məmmədovla söhbət eşidəcəyik. Fuad müəllim hər vaxtınız xeyir olsun. Hoş gördük, hoş gördüyü kamera mə'əllim. Sağ olun görmək. Deməli, qeyd etdiyimiz kimi Şuşa Azərbaycan mədəniyyətinin paytaxtı elan edilib ə, prezident tərəfindən. Ümumiyyətlə gəlin başlayaq lap o əvvəldən giriş deyək də. Mədəniyyət paytaxtı Kulturoloji düşüncədə nə deməkdir? Yəni mədəniyyət paytaxtdan anlayışı e, nədən belə deyək meydana çıxır? Çox yaxşı sualdır. Təşəkkür edirəm. Kamera müəllim, e, mədəniyyət paytaxtı demək üçün əvvəl biz gərək baxaq görək axı mədəniyyət nədir? İş orasındadır ki, bizdə hamı indiyə qədər mədəniyyəti düzgün başa düşmür, çünki mədəniyyət böyük bir fenomendir. Bizim janab prezident deyəndə məsuf fenomenə nəzərdə tutub. Yəni geniş belə anlamda mədəniyyət tam bir sosial sistemdir. Bütün insanın həyat fəaliyyəti sahələrini təmsil edir və əhatədir. Ən azı zamanda mədəniyyət dedikdə ən yüksək səviyyə nəzərdə tutulur. Yəni adi şuur səviyyəsində yox, yüksək. Deməli söhbət ondan gedir ki, burda mədəniyyət bir quşa bənzərdir. O qoşun bir qanaddır, mənəvi mədəniyyətdir. İnsanın gözəl keyfiyyətləri, məhəbbətdir, dostluqdur, vicdandır, vətənpərvərlikdir, inamdır, ədalətdir, həqiqətdir, mərdlikdir, ali canablıqdır və elə. O biri qanad isə əqli mədəniyyətdir. Bax, birinci o qanadın mənbəyi nədir? Düzgün tərbiyə. İkinci qanadın mənbəyi nədir? Təhsil, elm və mənif. Bax, bu iki qanad qüdrətli olanda o quş uça bilər. Çünki bir quş bir qanadla heç bir quş heç vaxt uça bilməz. Düzdürmü? Amma bir şey də var ki, bu qanadların balansı olmadığı bir zamanda, yəni tarazlıq olmasa, yenə quş uça bilmir. O çapalır, qalxır, düşür. Bizim cənab prezident nəzərdə tutanda ki, məs mədəniyyət paytaxtıdır bunları nəzərdə tutub. Yəni ki, yüksək mədəniyyət. Yüksək mədəniyyət olmaqdan ötrür. Əlbəttə, birinci növbədə biz gərək Azərbaycan da yüksək mədəniyyətli insanların inkişafına hər tərəfli kömək eləyək. Həm dövlət səviyyəsində, həm qeyri hökumət səviyyəsində bizim siyasi elitalar da qoşulmalıdır bura, cənab prezidentin rəhbərliyi altında, mədəni elitalarımız da qoşulmalıdır. Bax, onda əlbəttə Şuşa və inşallah bu belə də olacaq. mümkün qədər qısa tarixi vaxtda dövrdə gərək məsələ o yüksək tələblərə cavab verən zamanın çağırışlarına cavab verən bir səviyyədə inkişaf etməlidir. Aha, Fodnalı, biz dünya təcrübəsində, istərsə Azərbaycan təcrübəsində müxtəlif vaxtlarda müxtəlif şəhərlərin mədəniyyət paytaxtı elan, elan edilmələrinin şahid olmuşuq. Məsələn, Naxçıvan oldu, Gəncə oldu, məsəl müxtəlif vaxtlarda, yaxud Qəbələni dedilər musiqi mədəniyyətinin paytaxtı. Ümumiyyətlə Necə bilirsiz, mədəniyyət paytaxtı yaratmaq üçün hansı başqa meyarlar lazımdır? Yəni e, orada infrastruktur, yaxud tamamilə Bak, doğru. Tamamilə doğru. Tamamilə deməkdir Belli, Bak, bu, mədəniyyət paytaxtı anlamında. Durmaq... Bu o deməkdir ki, bütün insanın həyat fəaliyyəti sahələri ən yüksək səviyyədə orada təmsil olunmalıdır. Çünki paytaxtdan gedər axı söhbət. Məsələn biz götürsək Azərbaycan dilini, mədəniyyət hardan gəlir? Ərəb dilindən. Əl-Mədinə şəhərinə bənzər olmaq. Mədinə şəhəri o zaman həyat, deməli, tərzi nöqtəy nəzərdən, ə, şəhər mədəniyyətinin yüksək səviyyəsini o zaman üçün Ərəbistanda təmsil edən idi. Bilirsiniz ki, peyğəmbərin qəbri də ordadır, ilk məscid də orada tikilib. Yəni Mədinə fərqlənirdi. Ona görə Ərəblər yeri də mədəniyyət, yəni Mədinə şəhərinə bənzər olmaq, mədəniyyət paytaxtı o deməkdir ki, bütün sahələrdə Elmdir, təhsildir, maarifdir, incə sənətdir, ədəbiyyatdır, həyat tərzidir, insan münasibətləri, beynalxalq münasibətlər, istehsalat mədəniyyəti, məsuliyyət mədəniyyəti, ədəbərkan, aləm mədəniyyəti, bütün bu infrastruktur çox gözəl orada əks olunmalıdır. Çünki əsas problem hər bir millətin qudreti onun mədəniyyətindədir hər birini. Çünki dünyanı xilas edən də mədəniyyətdir. Fəzil müəllim, burada maraqlı bir fikir ortaya Bəli. çıxır sizin söylədiklərinizdən. Mədəniyyət paytaxtı formalaşandan sonra, yəni artıq prezident bunu elan edib və müəyyən bir müddətdən sonra biz artıq həmin o belə deyək, ideyanın artıq gerçekleşdiyini görürük. Bəli. Görəcəyik. Bəs biz dünya təcrübəsinə müraciət edəndə görmüşük ki, məsələn, mədəniyyət paytaxtlarından sonradan nəsillər yetişib, mədəni elita nəsilləri yetişib. Məsələn, intibah yaranıb. Necə bilirsiz? Bax bu prezidentin bu ideyasından sonra, yəni Şuşanın Azərbaycan mədəniyyətinin paytaxtı elan edilməsindən sonra Azərbaycanda yeni mədəni intibahı biz təbii ki, 21-ci əsr, texnologiyalar falan bu öz yerində. Amma yeni mədəni intibahı biz müşahidə edə bilərikmi? Yəni yeni mədəni elitanın yaranmasını müşahidə edə bilərik məardır. Yəni prezident artıq gələcəyə bir növ mesaj vermiş olur. Gələcəyə atır bu addımın. Əlbəttə, çox müdrük yanaşmadır. Əlbəttə, biz ona çalışmalıyıq. Ona çalışmalıyıq ki, bu doğrudan da həyatda real ola bilsin. Bunun üçün biz çalışmalıyıq ki, Azərbaycanda yüksək mədəniyyətli insanların formalaşdırılması və inkişafına hər tərəfli yardım göstərək. Çünki mədəni elitalar harda inkişaf edir? Harda olar məhsullar isteh? Mədəniyyət paytaqlarındadır. Bəli, mədəniyyət paytaqlarında mühit olan bir yerdə. Çünki hər bir millətin mədəniyyəti aslıdır nədən? Təbiət coğrafi şəraitdən, anadan gəlmə mədəni keyfiyyətlərdən sosial mühitdən yəni cəmiyyətdə dövlətdə olan elverişli elə bu mədəni paytaxtın elan olması o həmin mühitin yaradılması deməkdi məs o zonadakı o qədər Qarabağ torpağı bizim cəmaatımız əziyyət çəkib bu muharibələrdən bilirsiniz bu çox məhsuldar bir fəaliyyət olmalıydı və çox məsuliyyətli buna yanaşmaq lazımdır hesab edirəm bütün sahələrdə bütün infrastruktur üçün biz orada təbii ki insanlar hazırlamalıyıq və mən hesab edirəm ki orada Biz onu müttləq beynalxalq səviyyədə eləməliyik. Məsələn mən təklif edərdim ki, orada belə bir kulturoloji mərkəz yaransa, bu çox gözəl fayda verər, çünki dünyada kulturoloqiyadan çox məharətli insanlar var. Hər tərəfli adət, kultura, görə, mədəniyyət onun bir tərkibisə. Bəli, təsəvvürə götürürük ki, biz orada məsələn beynalxalq hər il beynalxalq kulturoloji oxumalar elan edə bilərik. Bax, bizim diasporadan bədəniyyət xadimləri də gələr. Başqa ölkələrdən Azərbaycanı sevən, mədəniyyəti sevən, ədaləti sevən. Çünki Qarabağın alınması ədalət zəfəri oldu da əslində hər bir insan üçün onun dini, milləti baxımından ə, ə, millətindən aslı olmayaraq hər bir insan üçün elə bir paytaxt bir bayram kimi qəbul olunacaq. Mütləq və yaradıcılıqda onlar da iştirak edəcəyi və görəcəklər Azərbaycan xalqının mədəniyyəti də ordan da nə qədər yüksəkdir. Həmin üçün bizim qapılarımız açıqdır. Və ə, qeyd etdiniz, bax bu tədbirləri. Məsələ burasındadır ki, doğrudan da elə bir vaxtlar möhtəşəm olmuş ə, musiqi festivalının və vakif poeziya Günlərinin bərpası artıq nəzərdə tutulub, artıq elan edilib. Amma bir məsələyə mən istəyirəm biz toxunaq, sizin yenə də fikrinizdən çıxış edərək. Ə, əslində bunu mən əvvəldə söylədim. Yəni beynəlxalq müstəvi dedikdə artıq ə, həm UNESCO, həm də Türksöy Şuşanın ə, demək növbəti illərdə İslam mədəniyyətinin və türk xalqlarının mədəniyyətinin mərkəzi kimi, paytaxtı kimi elan etmələrini nəzərdə tuturlar. Necə bilirsiz? Ümumiyyətlə İslam ə, mədəniyyətinin paytaxtı, türk ə, xalqları mədəniyyətinin paytaxtı. Bax bu anlayışlar əslində nəqiyyət eləcək. Yəni Şuşaya bax bu ə, Şuşanın bir mədəniyyət paytaxtı olmasına dediniz beynəlxalq ə, müstəvidən yanaşanda. Bəli. Bəli. Ə, mənə elə gəlir ki, bunlar müəyyən zənginlik gətirəcək. Müəyyən o siz deyən intiba istiqamətləri. Yarana bilər İnşallah. intibah. Bəli, bəli, intibah yaranmalıdır. Biz onu eləməliyik. Yəni o intibah, mədəniyyət intibahı asan məsələ deyil. Ona çox vaxt tələb olunur, çox zəhmət tələb olunur və mən hesab edirəm ki, biz bu mədəniyyətdən danışanda Yani Şuşa Mədəniyyət Mərkəzi təbii ki, cənab prezident onu dar çərçivədə yalnız incə sənət və də ədəbiyyat mərkəzi kimi nəzərdə tutmayıb. Yüksək mədəniyyətli insanların mərkəzi ki, yəni bütün dünya Bəli, təfəkkür də, intellektual mədəniyyət, kadrların hazırlanması, bütün infrastrukturun inkişafı, yəni ki Bilirsiniz, mədəniyyət tam sosial sistem kimi görünən orana qədər istiqamətlər daxildir. Elm və texnologiya, təhsil, maarif-tərbiyə, informasiya mətbuat, həyat tərzini həyati təmin etmə sistemi, daxili xarici siyasət, etika, din hamsi bilirsiniz? Bunlar harmonik inkişaf etməlidir ki, çünki bir tərəfli olmasın. Bir tərəfli elbetdə mədəniyyətin dar anlamı da var. Dar anlamda mədəniyyət əsasən ədəbiyyat, incəsənət, mədəni irsdir və davranış qaydalarıdır. Bu əslində tam sistem olan mədəniyyətin bir vacib hissəsidir. Amma mədəniyyət tək bundan ibarət deyil və biz əgər bu məs infrastrukturə nail ola bilsək, bilirsiniz nə qədər böyük onun beynəlxalq reytinqi olar, məşruşanın da və Azərbaycanın nüfuzu daha da beynəlxalq nüfuzu çox yüksəkdir, daha da artar. Siz getirdiniz ki, mədəniyyət əslində dünyanı birləşdirir. Yəni birbaşa da Şuşanın mədəniyyət paytaxtı elan edilməsi, həm də o əla beyinəfaq əlaqələrin sıf mədəniyyət təbii, təbii. Ə, yolu ilə mədəniyyət bəli, baxımından bəli, əlaqələnməsi, bəli. birləşməsi və həmrəyliyinə gətirib çıxaracaq tamam, və millə, ə, çox maraqlı bir artıq fikrə də gəldik ki, yəni bu addım, prezidentin bu təşəbbüsü əslində yeni Azərbaycan intibahi deməkdir. Bəli. bəli. Fətimə xanım təşəkkür edirik belə dəyərli fikirləri bölüşdüyünüz üçün və Ə, mədəniyyət paytaxtı anlayışını açdığınız izah etdiyiniz üçün minnətdarlıq sizə. Çox sağ olun. Var olun, var olun. Qeyd edək ki, Şuşa Azərbaycan prezidenti tərəfindən milli mədəniyyətin paytaxtı elan edilib və məhz mədəniyyət paytaxtı anlayışını müzakirə etmək üçün biz tanınmış kulturoloq professor Fuad Məmmədovla söhbətləşdik. Sağamat qalın.